Göyçay şəhərində 5 yaşlı uşaq çaya düşərək boğulub. Az yaşlı Xədicə Kazımlı Göyçay çayının kənarında oynayarkən ehtiyatsızlıq edib və qəflətən axar suya yıxılıb. Uşaq köməksiz vəziyyətdə qaldığı üçün boğularaq həyatını itirib. Çayda su bol olduğundan və iti axdığından 5 yaşlı uşağın meydini tapmaq çətinləşib. Hazırda axtarış işləri davam etdirilir. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.